Salam dostlar, necəsiniz? Bu gün sizlə də təkamin nəzəriyyəsi haqqında danışaq. Dünya 5 milyon il əvvəl reptil nazır, daha sonra da dinazavrlar. Daha sonra da dinazavrlar öləb və 3 milyon il əvvəl insanlar yaranır. İlk insanlar pitekon troplar bu insanlar hələ ik bugünkü insanlara çox oxşamırdılar. Daha sonra Homo habilis yarandı. Yığıcılıq Təbəq ki, yana mənim səma təsərrüfat idi, məşxuhan homo habilis idi. Daş dövrü, şeyə nə o? Hə, daş dövrü. Idi. Daha sonra homo erectus arandı. Homo erectuslar adamı alav qəravdan çıxarddılar. Onlar ilk alavə kəşf etdilər, yəni insanlar olmuşdular. Daha sonra neandertallar yandı. O vaxt soyuq olduğu üçün od lazım idi. Amma neandertallar Ot ot çatın aldı etdikləri üçün yani, daşla və nazik çubuqlarla o dəldə ediblər. Daha sonra indiki insanlar Homo sapienslə yarandı. Homo sapiens də mamont, qırqadan, yaban öküzü, zubu və ceyran, ceyran ran və şat at və qaban qaban və maral kimi heyvanları ovlayırdılar. Bu insanlar Homo sapienslər idi. Onlar çox gelişmişdil. Mezolit dövrü ortadaşdır. Dövrü. Mezolit dövründə o bəstada insanlar yayılmışdılar. Ən azı o dövründə ox kəşf olundu. Oxun kəşfi bəşəriyyətin inkişafına yol açdı. O vaxt hələ əkinçilikdə də yol açmışdı. İkinci evan o vaxt həll etmişdi. İkinci evan it olmuşdu. Buna görə də Canava araallaşdırıb itirdilər. O vaxt da ikinci əddə iki başlanğdan başlamışdı. Neolit dövrü. Neolit dövründə insanlar artıq kəkal düzəltməyi öyrədilər və onlara artıq kəli düzəltməyə başladı. O vaxtda da düstük məşhur idi. Tunç dövrü və dəmirdə. Dövr. O vaxt insanlar, qəbilələrə, tayfalara bölünmüşdülər. Daha sonrakı videomuzda Pleziyozaura oxşayan an məxluqlar haqqında danışacağıq. videomuz buraya görüşəyək.